Şəmkirdə karantin qaydalarını pozan 74 nəfər cərimələnib. Polis əməkdaşları rayon ərazisindəki market və digər ticarət obyektlərində, eləcə də əhalinin sıx olduğu digər yerlərdə yoxlamalar aparıb. Tibbi maskalardan istifadə etməyən şəxslərə koronavirus infeksiyasının fəsadları və mövcud sanitar gigiyenik tələblər izah olunub. Karantin qaydalarını pozan 30 obyekt sahibi, 32 müştəri cərimə olunub. Həmçinin ictimai nəqliyyatda və taksilərdə də monitorinqlər aparılıb. Qaydalara əməl etməyən 12 nəfər barəsində protokol tərtib olunub.